Sinif yoldaşları Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevi təbrik edib. Mətində deyilir, Əziz və mühtərəm Cənab Prezident, biz sizin sinif yoldaşlarınız. Sizi 60 illik yubileyiniz münasibətilə səmimi qəlbdən təbrik edirik. Sizə möhkəm can sağlığı, Azərbaycan xalqının rifahı və firavanlığı naminə fəaliyyətinizdə yeni-yeni uğurlar arzulayırıq. Yaşasın Azərbaycan, yaşasın Ali Baş Komandan, Qarabağ Azərbaycandır.